Digər mövzularımızla davam edək. Lənkəranda peşə hazırlığı strategiyası demək olar ki, yenidən qurulur. Rayonun əmək bazarına uyğun yetişdirilən kadrlar məhz ərazidəki real iş şəraitində olan peşələr üzrə təhsil alır. Amma mərkəzdə bir çox ilklər də var. Ətraflı məlumatı əməkdaşımız verəcək. Lənkəran Astara İqtisadi Regionunun strateji inkişaf və yol xəritəsinə əsasən Lənkəranda peşə təhsili mərkəzi yenidən qurulur. 19 ixtisas üzrə 400-dən çox tələbənin tədris gördüyü mərkəz əsasən rayondakı əmək bazarına uyğun peşələr üzrə kadr yetişdirir. Mütəmadi olaraq işə götürənlərlə əməkdaşlıq edilsə də, köhnə maddi texniki baza liseydə müasir əmək bazarı üçün kadrlar hazırlamağa tam imkan vermirdi. Peşə liseyinin yenidən qurulması artıq bu problemləri geridə qoyacaq. İkincisinə 2021-ci ilin iyulunda başlanılan mərkəzdə tədris və idman korpusu, emalatxana, kulinariya, avtotəmir, otel və yataxana olmaqla 7 korpusun xidmətə verilməsi nəzərdə tutulur. Bölgədə əsasən aqrar sahə üzrə kadrlara ehtiyac olduğundan mərkəzdə əkinçilik və istixana laboratoriyası korpusu da qurulur və bu ərazidə ağıllı istixana qurulacaq ki, hər bir proseslər burada uzaqdan mərkəzdən idarə olunacaq. İşlərin artıq 85-90% tamamlanıb. Artıq bəzi korpuslarda avadanlıqların bir hissəsi quraşdırılıb. Bundan əlavə, bölgədə ilk olan emalatxanalardan biri də yeni mərkəzdə fəaliyyətə başlayacaq. Daha bir korpus isə 520 kvadrat metr sahədə yaradılan avtotəmir emalatxanasıdır. Bu emalatxanada bölgədə ilk dəfə olaraq elektromobil və hibrid avtomobillərin diaqnostikası həyata keçiriləcək. Müvəqqəti olaraq digər məsələdə fəaliyyət göstərən liseydə hazırda turizm üzrə İAŞ mütəxəssisi, fermer, bitkiçilik, xalçaçı, aşpaz, geniş profili traktorçu, maşınçı, avtomobillərin təmiri çilingəri, qaynaqçı, çilingər, santexnik, mehmanxana inzibatçısı ixtisasları üzrə kadrlar hazırlanır. Yeni qurulan mərkəzdə də ən müasir ixtisaslar tədris olunacaq, hansı ki bizim regionun sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq. Həmin sahələr İKT ilə bağlıdır, sənaye ilə bağlıdır. Bildiyiniz kimi bizim region kənd təsərrüfatı və turizm sahəsində ixtisaslaşıb, o istiqamətdə çoxlu kadrlara ehtiyac var. Əlbəttə ki, kadr hazırlığı müstəvisində işə götürənlərlə mütəmadi olaraq əməkdaşlıq edilir. Bu da tələbələrin real iş şəraitində peşəyə yiyələnməsində vacib faktordur. Hətta əvvəllər ayrı-ayrı sahədə çalışıb uğur qazana bilməyənlər də yaşından asılı olmayaraq burada peşəkar kadr kimi yetişdirilir. Həvəslə yəni seçmişəm ki, bu ixtisası gəlib bu ixtisasda oxuyum, yəni gələcəkdə özümə istədiyim bir yerdə, kompüter üzrə, yəni hər yerdə tələbat var. Bu iş üzrə, bu ixtisasla özümü iş götürə bilim. Burada milli və Avropa mətbəxinin sirlərini öyrənirəm. Əlbəttə ki, biz qadınlar hər birimiz kulinarıq, evlərimizdə yeməklər bişiririk. Amma bunun daha professional şəkildə incəliklərini öyrənmək istəmişəm əslində, təhlükəsiz şəkildə. Yenidən qurma işlərinin may ayında başa çatdırılması mərkəzin yeni tədris ilində tələbələrin ixtiyarına verilməsi nəzərdə tutulur. İndi 400 nəfərin oxuduğu peşə təhsili mərkəzində yeni bina istifadəyə verildikdən sonra tələbələrin sayı 2 dəfədən çox artacaq. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Nuray Mustafa, ATV Xəbər.